Kanada'nın Quebec əyalətində ərinin boynuna xalta keçirərək küçədə gəzdirən qadın cəzalandırılıb. Yeni Çağız Xarici Media istinadən xəbər verir ki, COVID-19'la mübarizə çərçivəsində ölkədə elan edilmiş komendant saati müddətində ərinin boynuna it xaltası keçirərək küçədə gəzən qadın polis tərəfindən saxlanılıb. Qadın bu addımını komendant saatında yalnız itlərin gəzdirilməsinə icazə verilməsi ilə əlaqələndirir. Hər hansı ev heyvanı saxlamayan qadın isə ərinin boynuna xalta keçirdərək it əvəzi onu küçədə yürüşə çıxardı. Yerli polis tərəfindən saxlanılan cütlük ümumilikdə 2400 dollar cərimə edilib.